Allah Taala kimlerini yaxşı görədi? Allah ihsan qiluvçilərini xoş görədi. Bəqara surəsi 195-ci ayət. Bəs Allah taqvodorlarni xoş görədi. Ali İmran surəsi 76-cı ayət. Allah sabrlilərini sevədi. Ali İmran surəsi 146-cı ayət. Albatta Allah yaxşılık qiluvçilərini sevədi. Maida surəsi 13-cü ayət. Albatta Allah adolat qiluvçilərini sevədi. Maida surəsi 42-ci ayət. Albatta Allah adolat qiluvçilərini suyadır. Hucurat surəsi 9-cı ayət. Allah Taala kimlərini xoş görməydi? Albatta Allah təcavüzkar bolğanlarını xoş görməz. Baqara surəsi 190-cı ayət. Və halbuki Allah fasadını xoş görməz. Baqara surəsi 205-ci ayət. Və Allah zalimlərini xoş görməz. Ali İmran 57-ci ayət. Albatta Allah heç bir mütəkəbbir və maqtançoqni sevməz. Luqman surəsi 18-ci ayət. Albatta Allah xiyonatçı və günahkar bolğan kimsəni xoş görməz. Nisa surəsi 107-ci ayət. Albatta u israf qiluvçilərini sevməz. An'om surəsi 141-ci ayət. Zotan u haddan oshuvchilarni sevmas. A'rof surasi 55-ci ayat. Albatta u mutakabbirlarni xush ko'rmas. Nahl surasi 23-ci ayat. Albatta u zot zolimlarni sevmas. Shuaro surasi 40-ci ayat.